Teman müəllim bayi ərazisində sürüşmə sahəsi aktivləşdirilib. Prosesin başlama səbəbləri nədir? Təhlükəli dərəcəsi hansı ərazidə əhatə edir? Bu barədə məlumat verməyə İlk növbədə verdiyiniz suala görə təşəkkürümü bildirirəm. Söhbət ondan gedir ki, bayıl ümumiyyətlə ərazisi sürüşmə zonasına aiddir. Və orada dövlət tərəfindən verilən sərəncam ki, bina tikilsin, eləsin, camaat orada yaşayış məskunlaşdırsın, eləsin, bu tamamilə səhv addım idi. Bunu qədim ikən onun qabanı kəsmək lazım idi. Əgər doğrudan da o sürüşmənin qabanı kəsmək istəyirdilərsə, yaxşı olar ki, mərhum Həsən Əliyevin tədbiq elədiyi terrasları orada qureydilər, yaşıllığı əkeydilər, yaşıllığın miqdarını artırır təpələrini, o da sürüşmənin qabanına tamamilə kəsə bilərdi. Nəyə görə? Yağan yağıntıların miqdarının sızılmasını, yerin altına sızılmasını qabanı kəsərdi. Ağaclar onunla bəhrələnərdi, qalanları da çay kimi aşağı düşərdi və s. Sürüşmə zonasına uyğun olaraq hansı qabaqlayıcı tədbirlər görülməsi mümkündür? Bilirsiniz, ilk növbədə bundan qabaq mən istədim də, mərhum Həsən Əliyevin terrasları qurmaqla yaşıllığının artması yeganə yol budur. Telegüllənin uçması gözlənilmir. Söhbət onda gedir ki, onu Sovetin dövründə tikiblər. Bütün güllələr tikilir yuxarı hissələrdə, dağ təpələrində, dağlı ərazilərdə zatda. Əsas ona görə ki, hamısı həmən o dalğalardan istifadə edə bilirsin, bəhrələnə bilirsin. Ancaq söhbət onu ki, o güllə tikiləndə 300 neçə metr hündürlüyündədirsə, onun fundamenti gedib ana suxuruna qədər girir. Ana suxur güllənin dağılmasına imkan verməyəcək. Ancaq yerli sakinlər orada bina tikiblərsə, onların fundamenti uzağı 1 metr dərinə gedə bilər. Ancaq orada ola bilər ki, ana suxur 50 metr, 100 metr dərində olsun, yaxud da 20 metr dərində olsun. O da var. Səbəbə rəyəcəkinin batısı Eldar Zeynalov sakinlərin görüşündə bildirib ki, dağ yamacında 2 yer aldı çayaqı və buradakı sürüşmə aktivləşdirib ki, bu məsələyə şəhər verilməsi başlayıb. Bir səhvdən o düz deyir, yeraltı çaylarımız həddən artıq çoxdur. Bu onu sübut edir ki, Dünya Bankinin verdiyi məlumatı ki, Azərbaycan 2030-cu ildə su qırtlığına üzləşəcək, bu da yalan fikirdir. Yəni, gördünüz, Sabahil İsa Hökuməti qayıtı 2 dənə nəhəng yerin altında çay axı. Bu demək ki, Azərbaycan özünü su içməli suyuna təmin edəcək. Ancaq o çayın axıdılması orada gedən tikintilərin onun istiqamətini dəyişdirə bilər, sürüşmələrin ərazisini artıra bilər. Yəni, başqa hansı ərazidə belə bir təhlükə gözlənilir? Xüsusən Masaki Bür gölü ətrafında belə bir təhlükənin olduğu deyilir. Hansı göl ətrafında? Masaki Bür gölü. Bununla bağlı tədbirlərin görülməsinə ehtiyac var. Mən deməzdim ki, Qır gölünün ətrafında belə bir proseslər var. Çünki nəyə görə? Əgər Qır gölü var idisə, oradan sızan, onun altında deməli harasa çay axır və yaxud da yeraltı sular var ki, onun qorunmasına imkan vermirdi. Mütəmadi olaraq onu təmin eləyirdi su ilə. Çünki Azərbaycan özü günəş ərazisi zonasında yerləşir, onun buxarlanma orada çoxdur. Əgər onu qurudurlarsa, deməli yeraltı sular da quruyacaq, eləyəcək. Bu da ki, doğrudan da orada sürüşmə zonası gələcəkdə ola bilər ki, başlasın, nəyə görə çatlar ümumiyyə gəlsin. Və biz bildiyimiz kimi bizim torpaqlarımızda alt hissəsində 30 metr, 40 metr, 20 metr, 5 metr dərinində ağır gil yataqları yerləşir. Ağır gil yataqları da ki, mədən ki, ona sorpaq deyən, su deyəndə şişir, olur sürüşkən və onun üzərində bütün dayaqlar hamısı sürüşüb aşağı düşə bilər. Bu da sürüşmənin nəticəsidir. Yəni, təşəkkür edir, sonra gətirəmə cavab edin, təşəkkürümü bildirirəm.